Olmaqli millət vəkilimiz Rafik Əzbev deyib ki, dövlətin ayırdığı sosial paketlər, millət xoşbəxt ol, millət çiçəklərin və s. Bir çox kateqoriyanı sayıb, qaçqınlar, əllər və s. Mən əllərdən danışım. Məsəl üçün bildiyim şeydən. 1-ci qrup əllərə verdiyiniz ən yüksək sosial müavinət 280 manatdır. Olmaqli Naqib bəy Gənc ona 280 manatı verəcək. Sən bu 280 manatla bir qolnuğu ya da bir ayağını da olsa elə təsəvvürünə uzaq olsun səndən. Yəni solo o 280 manatla həm Macarıstanın yəni yerinə yetir, həm bir qız sevsən onla evlən, uşaq dünyaya gətir, onun bir vətəndaş kimi cəmiyyətə inteqrasiya etməyə çalış. TəmL qida ehtiyaclarını ödə, artımın açsı gəlməmiş qəylərə qalxan paltaçı rəlanda yeni bir palta alma məsələsi üçün hər hansı 280 manatın içində gedir. 1-ci qrup əlidir bu adam. Bu adam nəqliyyatdan da istifadə etməyə çətinlik çəkir. Məsələn ki bir balaca da olsa bir maşını olsun və onun yanacağı olsun. Bu ehtiyacını da ödə. Hə? 280 manatla. Sonra çiçəklənmədən, böcəklənmədən bəhs et olarmı? Din. Bunu əgər sən bilmirsənsə bir ay Çəkin millətçi sözçüsüsən. Yox, əlbəttə bilərəm bizlə müzakirələşmək üçün belə bir müsahibə verirsən. Sən... E, heç nə demirəm, bizim qədər ifa içində ol o yani. Çaşı ki başqa işlə məşğul olsaydım və millətin sözçüsü olmaq heç yaraşmazdı. Bəlkə onda daha yararlı olardı. Düşündürür. Düşündürür. Şanlı Dövlət Statistika Komitəmiz deyib ki, Azərbaycanın ictədad 6% böyüyüb və hər birinə il başına düşən gəliri 9200 manatdır. 9200 manat ildə qazanan bir adam mən ətrafımda tanımuram. Siz tanıyırsınızsa mənə deyin, göstərin, işarət eləyin. Bunun üçün 700 manattan yuxarı maaş almaq lazımdır. Yaxşı. 700 manattan yuxarı maaş var idi. Bəli, tikinti sektorunda və s. bir yera var idi. Amma bunların da maaşları, yani 200-300 yazdılırdı vergidən yayınmaq üçün. Yəni tikinti şirkətində e, dövlət nümayəndələri məqsüdə, e Atlantida dövləti idi. Yəni dövlət dövlətə atırdı belə demək mümkünsə. Amma yenə də rəsmi statistikalara yansıya bilməzdi bu 700 olaraq, 800 olaraq məsəl. İndi bunlar bu 9200-ü hardan uydururlar? Nəten uydururlar? Özdə post-korona dövründə Və bu qədər maşallah varsa barmağını qaldırsın görək. <laughs> Düşündürürdü. Düşündürürdü. Ailə, qadın, uşaq problemləri Dövlət Komitəsi var imiş. Birincisi sizin adınızda bir yanlışlıq var. Çünki möhtəram dövlətimizin möhtəram böyükləri deyillər ki, bizdə heç problem yoxdur. Sizin komitəniz bu şəkildə birinci ona görə boşdur. Ünvanlısıdakı tərbiyəçilərlə bağlı bir qərar vermişsiz, belə seçəcək, belə seçəcək. Bir turuz, bir dayan. Qadınların, uşaqların problemi yox, bahçədəki tərbiyəçilərdən ibarətdir. Ölkədə uşaq pulu verilmir. Uşaq ehtiyaclarının, böyük ehtiyaclarının bu qədər bahalı olduğu halda. Ölkədə qadınlara iş yoxdur, düz yoxdur, əgər arxasında qayrayı və ali təhsil yoxdusa, hər kəs necə olar? Nə ali təhsil, nə də dayıday. -day. 25-30 yaşından sonra qadınlar işə gəzmirlər, işdə işə gənc deyinlərdi. O patronların kim olduğunu da hər kəs yaxşı bilir. 30 yaşında işindən olmuş bir qadın, görəsə üz vermədiyi üçün işindən olmuş bir qadın, deyəlim ki, 30 yaşından 64 yaşına da pensiyası, 64 yaşına qədər. Lap 40 yaşından 64 yaşına qədər. Yaxşı. Sənə xətinə 10 il də keçdi mi? Ey komite. 24 yıl bu insan ne haybı